belə günlər hamının anasına qismət olsun. Ali baş komandamızın sözlərindən də ruhlanırdıq. Elə onun yumruğu elə bizə ruh yüksəkliyi verir. Dədə-baba yurdu, işğaldan azad olunan, doğma el-obasına dönəcəyi günü həsrətlə gözləyən, keçmiş məcburi köçkünlər, sizə, bizimlə sən deyirik. Ruhunuz safdır, bilirik, amma cisminiz ağrısız, acısız deyil. Bu da bizim vətənə bir tövbəmiz olsun. Canınız dərd görməsin, bizə yazın, sizə kömək edək. Qarabağa sağlam gedək. İnşallah Qarabağa sağlam gedək. Əsas odur ki, ruhumuz sağlamdır. Əsas odur ki, birliyimiz var. Əsas odur ki, Qarabağ artıq Azərbaycandır. Tam mənasıyla bütövlükdə Azərbaycandır. Nə xoş bizim halımıza və nə xoş ki, biz Azərbaycanlıyıq həqiqətən də. Bir gün qaldı Kəlbəcərimizə. Təbii ki, bu bir rəqəmdir bizim üçün, amma sadəcə olaraq onun da böyük bir anlamı var. Bizim üçün də çox böyük bir anlamı var. İnşallah sabah Kəlbəcərin tam olaraq Azərbaycana təhvil verilməsi günüdür. Bircə günümüz qaldı inşallah. Sabah bu günü də yaşayarıq, Laçınımızı da yaşayarıq və digər işğaldan azad olunmuş torpaqlarımızda da rahat-rahat gedib gəzib dolaşarıq. Necə ki, dünən Ali Baş Komandanımız məhz Ağdamda birinci xanımla, Mehriban xanımla bərabər gəzdilər, dolaşdılar, ziyarət etdilər. Və biz bu barədə danışacağıq irəliləyən dəqiqələrdə, amma 92-ci ildən ta bugünə qədər, hətta biraz ondan da əvvəl, ta bugünə qədər Azərbaycanın yaşadığı çox böyük bir çətinliklər var. O çətinliklər ki, biz hansı formada öz torpaqlarımızdan çıxarıldıq? Necə tərk etdik öz torpaqlarımızı? Tərk etdik deyilincə, bir cəbur qaldıq tərk etməkdə. Necə bir həyat yaşadıq? Çadırlarda, vaqonlarda, köllərdə, şəraitsiz vəziyyətdə, çox ağır bir vəziyyətdə, çox ağır bir vəziyyətdə. Ancaq ardından böyük bir xoşbəxtlik yaşadıq. 28 il keçdi, düzdür, 28 il çox böyük bir müddətdir. Ancaq siz gördünüzmü, 28 ili biz o ağrını, acını necə bir anda, belə deyək də, ötürə bildik, adlada bildik. Çünki böyük bir qələbə əzmini və qələbə uğurunu yaşadıq. İndi birazdan biz o görüntüləri xronoloji olaraq sizə təqdim edəcəyik ki, görün bu 28 il ərzində biz nələri yaşadıq və hara gəldik, çıxdıq. Şükür bu günümüzə. Hal-hazırda studiyamızın dəyərli qonaqlarını sizə təqdim etmək istəyirəm. Şöhrət Ordenli Naxçıvan Muxtar Respublikasının əməkdar artisti, Respublikanın xalq artisti, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aparıcı səhnə ustası Nurəddin Mehdixanlı. Xoş gəldiniz. Respublikamızın əməkdar artisti, dəyərli sənətkarımız Nailə İslamzadə. Xoş gəldiniz. Və Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin gənclik filialının psixoloqu Nigar Məmmədova. Xoş gəldiniz. Gəlin o xronologiya ilə bərabər burada birlikdə baxaq. Daha sonra isə davam edəcəyik. Diqqət, diqqət. Bugün bizim rəşadətli özünü müdafiə hissələrimiz Hocalını aldı. Dediyim material tam başqaydı. İndi verəcəklər uşaqlarımız 92-ci ildən 2020-ci ilə qədər olan bu Fəryad filmində biz o filmi xatırlayırıq. Bu bir reallıq əsasında çəkilmiş bir film idi. Hər birimiz bunu çox gözəl xatırlayırıq və orada məhz biz hətta ermənilərin 93-cü ildə Kəlbəcərdən olan Kəlbəcərlilərə qarşı o səs ucaldıcı ilə verdiyi o səsi, o həyəcan siqnalını, 10 saat sizə vaxt veririk, gülə-gülə hər yer bağlıdır, onsuz da sizin qaçmağa yeriniz yoxdur deyib belə bir ironiya ilə, belə bir təbəssümlə, acı təbəssüm təbii ki, bizim üçün çox böyük bir acı idi bunları eşitmək. Amma sonda gölün
Azərbaycan əskəri necə o havaya rəqs elədi və reallığı tam əks etdirdi ki, belə olur. Və bunu bir daha verinizin. Oradan da güclü filmdir. 90-cı ildə çəkilmiş filmdir. Ceyhun Mirzəyev, Allah rəhmət eləsin ona. Və Məlik Dadaşov da çox gözəl orada o düşmən zabitini canlandırmışdı. O qədər gözəl canlandırmışdı ki, küçüdən onu tutub döymək istəyirdi. Hətta bəli, ona hücumlar olurdu. Çox gözəl filmdir və dəfələrlə, hətta mən sizə deyim, ASTV o vaxtı döyüş səhnələri lazım gələndə bu filmdən götürüb istifadə eləyirdi. Təsəvvür, o qədər gözəl vaxtı çəkilmiş. Bu ağrılı acılı günlərimiz idi. İndi həmin o kadrlar zəhmət olmasa uşaqlar 92-ci ildən ta 2020-ci ilə qədər gedən bir yol slide olaraq təqdim eləyək. Mən əylib torpaqlarımızdan öpəcəm. Sevincimin həddi-hüdudu yox. Ona görə sevinirəm ki, qaşqın köşkün ad üstümüzdən götürüldü. Biz hamımız bugün sevinc içindəyik. İnşallah ki, tezliklə gələcəyik. Biz artıq məcbur köşkün deyilik. Biz qaşqın deyilik. Gözləməyiniz, mən gəlirəm. Füzuli bizimdir, Cəbrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Əslində Nurəddin bəy kadrlar danışırdı və həqiqətən də mən... Baxanda çox kövrəldim, çünki biz o həyatı yaşamış insanlarıq və biz o ağrını, acını
itkiləri hamısını yaşamış insanlarıq və 28 il ömrümüzdən kəsildi, atıldı. 28 il sanki yaşam təbiyimiz nankörlük, naşkürlük kimi çıxmasın. Yaşadıq, dirçəldik, böyüdük, möhkəmləndik, bərkidik və bugünkü Azərbaycanı yaratdıq. Ancaq bu ömrümüzdən getdi. İndi görün oranı necə xarabazar eliblər. İndi görün Azərbaycanın əlində olsaydı, Azərbaycan oranı necə çiçəkləndirərdi. Bütün dünyada bəlkə barmaqla göstərilən yer olardı ki, bura Qarabağdır deyə. Amma bugün biz nəyi gördük? Xarabalıq gördük əvəzində. Siz tarix təkərrürdən ibarətdir deyirlər. Yəni tarix təkrar olunmağı xoşlayır. Amma o haqqın, ədalətin bərqərar olmasına doğru təkrar olanda daha gözəl olur. Biz bu günləri, ben baxıram o Laçından, Kəlbəcərdən, ümumiyyətlə Dağlıq Qarabağ və bizim o 7 rayonumuzun ərazisindən çıxan erməniləri necə yola salırlar, onlar necə gedirlər. Amma bizimkilər o zaman nə şəkildə qovuluplar, necə gediblər. Və təsəvvür edin ki, bizimkilər oradan gedəndə, o yurtlarından gedəndə qaplarını bağladılar, açarlarını götürdülər, heyvanlarını ipdən açdılar ki, acından ölməsinlər, gəssinlər, dolansınlar və bir vaxt qayıtmaq ümidi ilə, çünki onların vətəni idi. Bir çöpə belə toxunmadılar. Amma bunlar gedəndə necə gedirlər? Meşələri qırırlar, evləri yandırırlar, heyvanların hamısını öldürürlər. Deməli, özlərindən sonra ancaq yandırılmış torpaq qoyub gedirlər. Niyə? Çünki onların vətəni deyil. Bu, bir daha onu göstərir ki, bunlar sadəcə olaraq əldə etdikləri bu yerdə oturub qalmaq istəyirlər ağalarının köməyi ilə. Amma Azərbaycan ordusu və Azərbaycan dövləti artıq 30 il, 25 il, 20 il bundan qabaqki dövlət deyil. Nə qədər haqlı olmuş olsan da, bilirsiniz, Zahur bəy, əgər gücün yoxdursa, bəli, sənin haqqı tanımayacaqlar. Tamam, 30 il bəyəm bizim başımıza gələnlərdən dünyanın xəbəri yox idi. Hamının xəbəri var idi. Xaraba qoyulan qəbristanlıqlardan, uçurdulan məkidlərdən, o mədəniyyət evlərindən, teatr binalarından, qırılan meşələrdən xəbəri yox idi mi dünyanın? Xəbəri var idi. Necə Ali Baş Komandanımızın dediyi kimi gəldilər, Ağdam doldular, fakt araşdırıcı misiya. Onlar həmin o məkidi filanı görmüşdülər. Niyə o vaxt səslərini çıxartmadılar? Amma indi bunlar ayamandı, orada tarixi abidələr var filanlar, ermənilərə aid olar, uçuracaq Azərbaycanlılar filan eləyəcəklər. Azərbaycanlılar 100 illərdir oradan yaşayırlar. O abidələr birincisi sizin deyil. İkincisi, Azərbaycanlılar bu 100 illər boyu onlara toxunmuyorlarsa, bundan sonra niyə toxunsunlar? Bilirsiniz, məsələ necədir? Hər xalq ekstremal vəziyyətdə özünün xarakterini göstərir, kimliyini göstərir. Azərbaycanlılar kimliyini göstərdilər, ermənilər kimliklərini göstərdilər. Tamamilə doğrudur. Bizim erməni əsirlərə münasibətimiz, onlar bizim əsirlərimizə münasibətləri. Biz əlavə vaxt verdik, təki çıxın, rədd olun buradan, amma onlar 10 saat vaxt verirlər, sonra deyir, 10 saatdan sonra sizi qırmağa ixtiyarımız var. Bəli. Ona görə həm də bir... Və hətta, çox üzr istəyirəm, Nuradın bəy, hətta Ağdamda məhz o erməni ailəsi ki, hansı ki köç etmişdilər, indi o video görüntünü təqdim eləyəcəyik biz. Nailə xanım, düşünün ki, erməni köçüb gedib, təkrar bir də qayıdıb, gəlib təkrar bir də əşyalarını götürməyə və orada söhbət gedirdi. Mən istəyərdim ki, uşaqlar, zəhmət olmasa o görüntünü ekranlarımıza gətirir və tam olaraq ona qulaq asaq. Görün, Azərbaycanlı hərbçinin orada yaşayan erməniyə olan münasibəti necədir? Deyir, hətta ikinci dəfədir, sən qayıdırsan və əşyalarını toplamaq üçün gör necə rahat gedir. Sakini deyil. Gönlün sakinidir. Başqa bir yerin sakinidir. Və gəlib bəlkə də kimin evində qarət eləməyə gəlib. Bəli, bəli. Fakt odur ki, gəlib, gəlin, gedək, görək. Gəlin bir əbər baxaq bu kadrlara, zəhmət olmasa. Я с соседнего деревни, как осахкал, приехал договориться, да, если что-нибудь надо, беше лазым, да, апарает, ёкса ёк, бляд, деда, девин палтар, малтар. Сіз Азербайджан дилін білісіз, да? А. Олар білілдер Азербайджан дилін? Йок. Бұл да білір, бұл йок. Онлар да йок. İki gün bundan əvvəl siz buradan gedəndə bizlə bütün şəraiti yaratdıq, vaxt verdik ki,
Öz əmlaklarınızı yığasınız, aparasınız. Onunla beraber size bir daha biz izah elədik ki, eğer kalmak istəyirsinizsə, kalın burada yaşayın. Azərbaycan Respublikasının vətəndaşlarının bütün hüquqları sizə də şamil olacaqdır. Siz burada bizim vətəndaşımız olarak yaşayacaksınız. Siz bunu bəzi istəmədiniz və getdiniz və biz sizə kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşına da qoymağa bəzilərinin. Qadın vardı burada, kişi vardı, onlara da kömək elədik. Əmlaklarını qoyduq maşınlara, yola saldı getdik. Bununla bərabər o gün də biz sizə bu şərait yaratdıq və siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olaraq, bütün dünyada qəbul olmuş qaydalara uyğun olaraq bunu nədir? Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təqlidci söz, heç bir şey deyilmədi. Düzdür? Düz, düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olaraq, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Asma Hoover özüm astamana. Karo Kamana, Üren Tanrı, Femuzna. Üren Spenavı, Manas'ta aparılıyordur. Bu oğlan? Bu oğlan koyun kuzularının hamısını aparıbdır. Yani biz ona kömək elədik, bütün sürüsünü de oğluyla bir yerde şərait yarattık. Hala biz müşahiyyət de elədik ki, keçirsin o tarafa öz kendini aparsınlar. Bu vam sazlar ya, все возможности, правильно? Вы забрали свой скот и овец и везли туда. Все это, которые вы сказали, я очень благодарен за этого, за этого. Ve o vaxtı da o siyasi səriştəsizlik olmasaydı, bizim mərd oğlanlarımız o torpaqları verməzdilər. Siyasi səriştəsizlik bugünə saldı bizi. Və o vaxtı mənim yadımdadır, Xəlil Rızanın oğlu Təbriz şəhid olanda Zəlimxan Yaqub şeir yazdı onun çıxışına. Dedi ki, oğlun ölə, sən belini əyməyəsən, çırağını söndürələr, sən yenə də sönməyəsən, iqarından, muradından, imanından dönməyəsən, bax biz belə xalqıq. Zəlimxan Yaqub bizi belə təsvir edirdi. Sadəcə olaraq o siyasi vəziyyət elə idi ki, yəni sonra şükürlər olsun ki, Heydər Əliyev ikinci dəfə hakimiyyətə gəldi və bu xaosdan, həm vətəndaş müharibəsindən, həm də ki, Azərbaycanı tamamilə xilas elədi. Və biz güclənərək, güc toplaya bugünkü Azərbaycan tamamilə oldu. Doğrudur. Bəli. Siz fikir verdinizmi? Onlar necə rahat dayanıb Azərbaycan hərbçisinin qabağında? Necə rahat dayanıblar? Çünki özlərini də tanıyırlar, onu da tanıyırlar. Bəli, üzlərindəki təbəssümə fikir verin və rahat-rahat danışıqlarına, hətta bir dəfə gedib təkrar dönüb digər evlərdən başqa əşyaları aparmağa, qarətə gəliblər. Bəli, başqalarının mallarını da aparmağa. Düşünün, yəni bu qədər abırsız, həyasızcasına dönür və yenə Azərbaycan əskəri, hərbçisi onu normal qarşılayır və normal da yola. Hətta deyir, mən sizə, biz sizə əvvəlcədən dedik ki, burada yaşayanlar yəni qala bilərlər, yaşaya bilərlər deyə. Ancaq görünən odur ki, məni sadəcə olaraq onların düşmən qarşısında dayandığını hiss etməməsidir. Yəni sanki düşmən qarşısında dayanmıyızdır. Öz adamlarının yanında. Yəni düşünün ki, düşmən rahat qarşısında hiss etmir özünü. Necə rahat dayanıbdır, necə arxayın dayanıbdır. Çünki bilir ki, Azərbaycan əskəri o qədər nanəcib deyil ki, mülkü onlara məsul, mülkü əhaliyə, qadına qarşı və yaxud da ki, əli silahsız olan insana qarşı, hətta əlini qaldırıb dizini yerə qoyub ağ bayrağını qaldıran əskərə qarşı da Azərbaycan əskərinin hərbiçisinin biz münasibətini görmüşük. Amma Zaur bəy, bədən dilləri ilə psixoloji olaraq yalan danışdıqlarını çox yaxşı göstərirlər. Onlar orada yalancılığı bilirsiniz nə ilə bağlıdır? Birinin əli arxada gizlənib, biri öndə belə bağlanıb. O yalancılıq bilirsiniz nə ilə bağlıdır? Çünki öz evindən aşağı götürməyə gəlməyib, qarətə gəlib. Bəli, çünki görüntüləri, danışıq tərzləri, dil bilə bilməməkləri, sırf Azərbaycan dili bilən birini gətirməkləri, digər tərəfdən də o gözləri o tərəfə bu tərəfə baxmaqları, yəni onların sırf baxışları, yanaşma tərzi sırf onların yalan danışmaqlarından xəbər verir. Onlar nə eləsələr də bütün dünyaya biabır oldular. Yəni bir rəzalət yaşayırlar hal-hazırda. Öz yerini tapır. Bir şeydir. Bax, onlar gəlir, laptop erməni kəndidir. Onlar gəliblər, mal heyvanları aparıblar. Özlərinə aid olanı aparıblar. Amma orada nələrsə qalıb. Öz ermənilərinin evini talan eləməyə gəlib. Bəli, qarətə. Onlar da bizim zabitimiz deyil ki, sən gəldin, sənə aid olan nə var, hamısını apardın. Hətta qoyun quzunu da yığdın apardın deyir. Bəli, bizimki bilir onlar niyə gəlir. Sifətlərinə baxın, bunlar qaraçı və qarətçidirlər. Özlərinin, öz həmkəndlərinin evlərini qarət eləməyə gəliblər. Bunlar bu əxlaqın sahibidirlər. Bilirsiniz,
Eğer siz gedesiz o yerleri göresiz, o bizim rayonları ki bunlar hardaki işgal eləmişdiler, ayak üstünde hiçbir şey yoktu. Her şeyi virane, haraba koydular. Bunlar harabalık baykuşlardılar. Bunların emelleri, işleri, fikirleri ancak başkalarına ait olanı mənimsəməkdir. Tamam, ve bugün, dünən bizim üstümüze ki, gösterdiler orada. Bu vidit'i niye, biz niye orada saklamışıq burada? Bakıya gitmek için o istiqamatı bilerek özünüzü pis aparsa. Neçə il bundan evvel. Ama oyunlarda ağlayırlar, necə şivən qopardır. Bunlar, birisiz zayıf olduqları vaxt yalvaracaq, güclü olan vaxt zalimliğini eləyəcək. Bu artık bu bizim... Onu da, biz bunu artık dərs götürməliyik. Tamamıyla bu şeylerden. Tamamıyla doğru. Bəli, bizim humanistliyimiz öz yerində. Mərhəmətimiz öz yerində, ama bir yere kadar. Tamamıyla doğru. Kısa bir fasiləmiz olacak. Bu fasilədən sonra Nailə xanım illərlə, təbii ki, o dövrdə çok çətin bir dönem idi. Biz onda körpə idi, uşaq idi. Ve sizin o televiziyada, o keçid dövründə mi deyək, həm də o müstəqilimizin təzə qazandığı ve müharibə dönemində çok ağır dönemleri yaşadınız ve istəməyərəkdən elan olunan fikirlər hansı ki hep Şuşa ilə bağlı elanınız olmuşdu ve diğer işğalda işğal olunan torpaqlarımızla bağlı istemeyerekten bir Azerbaycanlı aparıcının ve bir Azerbaycanlının efirden bunu yanğıyla necə ağrıyla, ürək ağrısıyla söyləməsi həqiqətən də çok büyük bir ağrı acıdır ve bunu sözle ifade eləmək mümkün değil. Mümkün değil. Biz indi döndüyümüz ama biz bu iller ərzində nəyin şahid olduq? Bütün o yeni il şənliklərində, o tədbirlərdə hamısında Azərbaycan televiziyasında işlediğiniz müddətdə bütün dövlət və bayram verilişlərinin də, tədbirlərində hamısında o aparıcısı olduğunuz verilişlərdə dilinizdə bir dua oldu ki inşallah işğaldan azad olunan torpaqlarımızda, doğma torpaqlarımızda mütləq. Biz dönəcəyik, o tarixi də bir varaqlayacaq sizlə bərabər. Diqqətiniz bizimlə səndə olsun. Bir əskərimiz isə çox qəribə belə bir video paylaşıb elçi düşdüyü qızın anasına müraciət eləyibdi. Qısa bir fasilədən sonra sonra yani orada müşkülleri Qarabağ kimi müşkülü həll edən əskər bir sevgi müşkülünün girdabındadır. Çıxa bilmir buradan. Nə edək, necə edək? Sizli bizli bir düşünəcəyik bu barədə. Diqqətiniz bizimlə səndə olsun. Təbii ki, müharibədən danışmaq hamı danışır, amma siz onu öz üzərinizdə hiss eləyə gəlmişsiniz. O qaçqın, köçkün həyatı, o ağrı acını görə-görə gəlmişsiniz. Təbii ki, sizə hər dəfə ağır təsir edir. O oğullar ki, biz itirdik və onların timsalında nə cəngavər oğullarımızı həqiqətən də adama çox pis təsir edir. Dünən də Babək bizim polkovnikimizin... Babəki mən şəxsən tanıyırdım. Yəni ki, doğrudan çox çox ürəyimiz parçalanır. Yəni bu insanlarımıza heyf. O işin əvvəlindən axırına qədər savaşdı. Bizim bütün biz o gittiğimiz istiqamətlərdə olmamışlar. Sən bütün döyüşdə əvvəli qazanasan, onun dadını tam çıxardasan və sonra gedib minada... Özü oranın alınmasında da xüsusi... Fəaliyyəti var. Və orada Doğuşan bizim nə qədər dəyərli oğullarımız vardı.
Xüsusilə həm də bizim o Albert Agaranovu mən orada xüsusi olaraq vurgulamaq istəyirəm. Nədənsə onun görüntülərini görəndə çox həssaslaşıram. Albertin? Hə, Albertin görüntülərini çox həssaslaşıram, bilmirəm niyə. Zaten bilirəm niyə, çünki Şuşanın, Şuşadan ən son çıxan qəhrəmanımız. Və Şuşanı sonuna qədər müdafiə edən qəhrəmanımız. Həqiqətən də Allah rəhmət eləsin hamısına. Hamısına rəhmət eləsin. Biz hamımız, mən də o sosial şəbəkələrdə bütün şəhidlərin bir video halında yığılıb, bütün şəhid olanların videosunu, şəkillərini paylaşdım. Biz onları tanımalıyıq, biz onları bilməliyik. Qanlarını halal etsinlər bizə. Çünki onların sayəsində biz bugün rahat burada oturmuşuz. Tamamilə doğrudur. Qürurumuz yerində oturub onların sayəsində. Tamamilə doğrudur və bugün studiyamızda həm də ehtiyatda olan general leytenant Əfqanistan və Qarabağ müharibəsi veteranı Yaşar Aydəmirov var. Xoş gəlmisiniz. Biz dünən cənab prezident Ağdama səfər etdiyi zaman çox tarixi çıxışlar oldu orada və hətta mən deyərdim ki, bu çıxışların, mən deyərdim, yox, ümumiyyətlə bu belə faktor, cənab prezidentin bugünə qədər olan çıxışları, ta sentyabrın 27-sindən bugünə qədər, istər işğal olunmuş torpaqlarımız, işğaldan azad olmuş torpaqlarımıza səyahət, səfər etdiyi zaman, istər dünya mediasına verdiyi müsahibələr, istər ümumiyyətlə Azərbaycan xalqına olan müraciətləri, bunlar hamısı böyük bir tarixdir, bunlar bir toplanmalıdır, bir toplu şəkilində, bir kitab şəkilində nəşr olunmalıdır, dərsliklərdə olmalıdır. Çünki çox önəmli çıxışlardır və çox önəmli müraciətlərdir və dünən cənab prezidentin həm diplomatiya ilə bağlı, xarici əlaqələrlə bağlı, ümumiyyətlə Azərbaycan torpağında baş verən bax bu vandal aktları ilə bağlı müraciətləri oldu. Çox həssas nöqtələrə toxundu və onlardan biri də məhz bizim hərbi cinayətkarları məhv etməyimiz. Yəni Paşinyan kimdir ki, deyə hətta müraciətində də vurğuladı. İstəyərdim ki, həmin o biz Sarkisyanın və Koçaryanın yaratdığı fəsadlardır, bunlar hamısı faciələrdir, hamısı bunu söylədi və istəyərdim həmin o fikri bir daha dinləyək, daha sonra studiyamızda davam edək. Biz bir amalla, bir arzu ilə yaşamışıq bütün bu illər ərzindəki bu torpaqlara qayıdaq və qayıtmışıq. Ermənistan ordusunu məhv etmişik. Ermənistan ordusu demək olar ki, yoxdur. Hərbi cinayətkarları məhv etmişik. Onların tör töküntülərini məhv etmişik. Və mən Füzuli şəhərində demişəm, bir də demək istəyirəm. Biz Kaçaryan Sarkisyan ordusunu məhv eləmişik. Biz Kaçaryan Sarkisyana qarşı qüdrətimizi göstərmişik. Onları biz məğlub etmişik. Paşinyan indi kimdir, mən indi onun haqqında danışmaq istəmirəm. Nə lazımsa demişəm. Kaçaryan Sarkisyan, siz diz çöktünüz bizim qabağımızda. Siz buranı, bax, bugünə saldınız. Bütün işğal edilmiş torpaqları. Siz bu məscidi dağıtdınız. Və ikinci Qarabağ müharibəsi dövründə qaçdılar, gizləndilər. Burlarını belə soxa bilmədilər döyüş bölgəsinə. Və haradadır sizin qəhrəmanlığınız? Dedim ki, çıxardın dəmir dümürləri. Onun qiyməti yoxdur. Ordenlər taxmışsınız öz döşünüzə. Qəhrəman, yalancı qəhrəmandılar bunlar. Bax, mən burada durmuşam. Dağıtdığınız məscidin önündə, dağıtdığınız Ağdam şəhərində. Gəlmişəm bura, öz ordumla. Qalib kimi gəlmişəm. Sizsə öz miskin həyatınızın sona qədər məğlub edilmiş qorxaq damğası ilə yaşayacaqsınız. Nə gizlənirsiniz orada? Sıçan kimi. Kaçaryan Sarkisyan, sizə deyirəm mən. Paşinyan heç kimdir. Onun indi dərdi azarı hakimiyyətə qalmaqdır. Buna görə də bütün müxalifəti tutturur. Qərb də susur buna, susur. Ağzına su alıb. Görmür ki, nələr baş verir orada. Hərbi cinayətkarlar, Xocalı qatilləri, sizi məhv eləmişik. Azərbaycan əskəri, Azərbaycan zabiti sizi məhv eləyib. Əcəb deyilib. Deyilibdir. Yaşar bəy, buyurun. Bax, Ohanyanın 30 ildə mənim ələ saldığım müdafiə sistemi. Sözsüz ki, onun üçün o belə bir böyük sistem yaratmaq üçün vəsaitləri yoxdur. Ancaq həddindən artıq müdafiə qurğuları müəyyən ərazilərdə, dağların ətəyində onları yaratmışlar.
Şuşanın alınması büyük bir efsanedir. Ben bayağıları həddindən çox hörmət elədim bizim aktörümüzə də demişəm. Bak yaratmaq lazım bu gitim zabitlerin hayatı hakkında film. Şuşanı almaq olardı mı? Aynanın özü gəlmişdir müdafiəyə. Yaralandı, adı yenə çıxıb getdi. Bu Qarabağ'da bir ordu yaratmışdı. Kaçtı, getdi. Yaralandı, kaçtı, bir yaralandımış. Sən tabor komandiri kimi, bölük komandiri kimi, sən orada müdafiəni təşkil eləmiyəmişsiniz. Sən kimsən ki? Bütün sizin generallarınız elədir. Ne kadar biz polkovnik kurban vermişik, generaldı vermişik. Bütün rütbelerden olan zabitler canlarını kurban verirler. Bu milleti kaldın. Zabitler 3 yıl olur. Ali zabitler, büyük rütbeli zabitler, kişi rütbeli zabitler, Ali rütbeli zabitler, generallarımız, başta Ali başkomandan olmalı. Onlar görmediler ki Azerbaycan ordusu hansı inkişaf mərhələsini keçir. Onlar görmediler ki milyardlar ve sahi tayrı Azerbaycan ordusu en müasir 21. əsr texnologiya yelənmiş silahlar istihsal edir ve en lotu devletlerde bu silahları alırdı. Bunlar kör edilir mi? Ben ilk günde döyüşler başlarında dedim ki, ey əsker analar, ermeniz, zeng edin öz siyasi her bir rehberinize ki, soruşun gelin benim evlatlarım haradadır. Hindi aktarız meyitleri. Hindi tikesin tapılmayanlar çok ötüsünde. Akırda Paşinyan'ı vader ettiler ona bir iki generalları ki 20-25 bin muhasirede adam kalır. Onların ordusunda kalan odur. Seferberlikle, kadınlarına çağırılan, bütün ehtiyatları, xüsusi təyinatları hamısınız 25 bin nəfər. Mənə soruşurlar ki, Ağdam necə alınacaq? Dedim, Ağdam bir dəfəyə alınacaq, bir gündə alınacaq. Və elə bax, bu taktikadan cənab prezident özü də danışdı. Təbii ki, orada fikirlərini səsləndirdi ki, elə məqamlar var ki, bunu bugün açmaq və o taktikaların hamısını bugün səsləndirmək olmaz. Amma məhz Ağdamdan bağlı xüsusi olaraq onu vurguladı və danışdı. İstəyərdim ki, məhz o Ağdamın necə alınması ilə bağlı cənab Ali Başkomandanın özünün dilindən eşidək, sonra davam eləyək. Bunu hansısa formada adamlara çatdırım, ama onlar da başa düşür ki, bunu edə bilməzdi müharibə dövründə. Və burada 5 müdafiə xətti var. Düşmən bizi buradan gözləyirdi. Biz imkan verə bilməzdik ki, düşmənin gözlədiyi yerdən biz hücuma keçək. Biz bu istiqamətdə kifayət qədər böyük hərbi birləşmə saxlamışdıq. Ki, düşmənin hərbi qüvvələri də burada qalsın, başqa yerə getməsin. Ve Füzuli'ni azad edenden sonra, Hadrut'u azad edenden sonra, Xocavənd rayonunun böyük hissəsini azad edenden sonra ve Şuşanı azad edenden sonra, tabii ki biz Ağdam şehrine artık istiqamət götürmüştük ve emir verilmiştir. Növbəti istiqamət Ağdam ve düşmən de bilir ve artık itiraf edir ki, eğer onlar torpaqlarımızın azad edilmesiyle bağlı benim şartlarımı kabul etmeseydiler, məhv olacaklar burada. Ona göre Şuşanı azad edenden sonra ve noyabrın 9'unda 70'ten çok kendimizi azad edenden sonra düşmənin beli kırıldı. Təslim oldu, ağ bayrağı kaldırdı, benim şartlarıma əməl etdi ve öz Bəli, mənim şərtlərimə əməl etdi və etməsəydi, bayaq Yaşar bəy siz dediyiniz kimi, o 25 min əskər də orada sağ qalmayacaq. Komandanın çox əsr hərbiçi kimi qəbul etdi, söylədi. Onlar bizi oradan gözləyirdi. Bəli. Çünki ən iri qruplaşmazım oradaydı. Ən önəmli birləşmələrimiz oradaydı, toplaşmışdı. Və onları Ali Baş komandanın ön mövqədən çıxarmayaraq, başqa bir qruplaşma, cəmləşmə aparıb cinahdan zərbəni indirdi. Bunu hem rahmetli General Mayor Hacı Aslan bilir. Bunu lap götürsek Babek de o vakti taktikanı işletmişti. Ali Başkaman bu hərbi strateji taktikanı çok güzel bilir. Allah da onları. O 25 binlə əskərləri çıxarabilmedi. Ehtiyatlarını çektiler Şuşa gidenler sonra bir tarafta gördüleriz bir şey alınır. Çünkü fikir verin. Biz Ağdam istiqamətinə hücuma keçseydik. Sol tarafta Karakan yüksəkliyik. Bəli. Sağ tarafta Şelli dereye ne kadar koşun yerirsem yukarıda tepede maksimum məhv etmək olar. Ali Başkomandan buna gelmedi. Tam onların ağlına gelmedi, sol taraftan cinahdan geldi. Şuşaya girdi, bilir ki Şuşaya giren kim onlar beyli kırılacak. Ve onların generaliteti Paşinyan dedi ki 25 bin nəfər mühasirədə kalın. Ve İlham Əliyev o tarafta zərbə indirecek, hamısı mühasirədə keçirilecek. Kalacak, hamısı əlləri yuxarı kaldırıp silahları koyup çıkıp gidecekdi.
Ondan sonra faşına biraz ayıldı ki peşiş olması bunları. Ve bizim de unikallığımız, bizim humanistimiz ondan ibaret ki başta Ali Başkomand olmalı ki onları biz mahvetmedik. O 25 bin de mahvetseydik. Ermənistanda bir nəfərdir silahlı adam. Tabii ki, hərbi hədəf idilər. Onları mən hərbi hədəf idi, bəlli legitim hədəfdir və Azərbaycan bunu məhv etməyə özlərinin ordusunu bir ancaq silahlı əskər adlandırırlar. Əskər ki, silahlı bir insan. Ordu yoxdurlardı. Məhz bugün... Amma onların da, çox üzr istəyirəm, amma onların da dünən bir sosial şəbəkələrdə etiraflarını gördüm ki, onların hətta silah sursatı da qalmamışdı Azərbaycana qarşı. O 25 min əskərin hansı ki istifadə etməkdən ötürü qrat qurğularda çox az sayda qrat qurğusunun adını çəkdilər ki, çox az sayda qalmışdı bizdə bu silah sursat. Hansı ki biz bunu artıq artıq onlar məğlub durubdaydılar və ağ bayrağı ilə oradaca qaldırmışdılar onlar. Çünki atacaqları bir şeyləri qalmamışdı. Normal, Müdafiə Nazirliyinin keşfet vasitelerin, onların harda hansı kuvvesi var, hansı texnikası var, tankınla Ermənistan arasında olanlar hamısı ezber bilirdiler. Evet. Müeyyen kanallar, bir neçə de Ali Başkomanda bunu açıkladı. İndi 500'den artık tank məhv olunubsa və biz ələ keçirmeliyiksə, ben açıklamak istemiyorum çünkü ihtiyarım da yoktu, ne kadar onlarda tank alıp. Aydındır. Bu tanklar haradan gelip onu ele araştıracaklar. Tamamıyla doğrudur. Biz söhbətimizi devam ettireceğiz. Ama ben Ağdam'da, ister Şuşa'da, Ağdam'da işğaldan azad olunmuş ve bize təhvil verilmiş torpaqlarımızda en çok dikkatimi cəlb eləyən odur ki, eyni zamanda Azerbaycan lılar bizimkiler her ayak basırsa birinci məscidə ziyarete gedir. Allah'ın evine ziyarete gedir ve Allah'a teşekkürünü bildirir. Allah'a minnettarlığını bildirir. Oradan bir material biz toplamışıq, hazırlamışıq, hal-hazırda. İstəyərdim ki o materialımızı da sizə təqdim edək. Cənab Prezident ve birinci xanım məhz Ağdam məscidinə daxil olmaları ve hatta Məkkədən getirdiği Qurani Kerimi məhz ora təqdim etmesi oradan da çok hassas görüntülər ve gelin beraber izleyelim, sonra kısa bir fasiliye ayrılacak, yine de sizinle beraber olacak ve çok maraqlı qonaqlarımız gelecek bugün. Farklı qonaqlardı. Biz bu müharibə dönemində 44 gün ərzində əskərlərimizdən çok farklı görüntülər, maraqlı, ürək açan görüntülər gördük ama bunlardan olan o bunların danışığı, bu iki insanın danışığı xüsusilə diqqətimizi cəlb elədi. Ona göre de onları efirimizə dəvət elədik. Birazdan burada olacaklar. Bugün mən Ağdam məscidinə Məkkədən gətirdiyim Qurani Kərimi bağışladım. Mən xoşbəxt adamam ki, 4 dəfə Məkkə ziyarətində olmuşam, bir dəfə rəhmətli atamla, 3 dəfə isə prezidentim. Xoşbəxtəm ki, mən ailə üzvlərimlə bərabər müqəddəs Kəbənin içində dualar etmişəm. Və hər bir insanın ürəyində nə varsa mənim ürəyimdə də eyni duyğular və etdiyim duaların
arasında birinci duam torpaqlarımızın işğaldan azad edilməsi idi. Allahdan xahiş edirdim ki, mənə güc versin ki, biz torpaqları işğalçılardan azad edək. O xoşbəxtliyi bizə nəsib etsin. Biz yenə də dədə-baba torpağımıza qayıdaq. Amin, amin, ilahi, amin. Şükür Allaha və biz gördük ki, necə məscidimizə, torpağımıza saygı. Bəli, biz cənab prezidentin və birinci xanımın orada ayaqyalın içəri girdiklərinin şahidi olduq. Bu həm bizim dinimizə, Allah evinə olan hörmətimiz və saygımızdır. Və ikincisi isə hamımızın ürəyində bir niyyətimiz var. O torpağa ayaqyalın gedək deyə bir niyyət. Bunun altında həm də bu niyyət var. İki niyyətin bir yerdə cəmləşməsi. Şükür Allaha. Allah bizə də nəsib eləsin o torpaqlara ayaq basmağı inşallah. Və bax biz də bax belə ayaqyalın gedək o torpaqlarda addımımızı ataq. Qısa bir fasilədən sonra bərabərik. Dədə-baba yurdu, işğaldan azad olunan, doğma el obasına dönəcəyi günü həsrətlə gözləyən, keçmiş məcburi köçkünlər, sizə bizimlə sən deyirik. Ruhunuz safdır, bilirik, amma cisminiz ağrısız, acısız deyil. Bu da bizim vətənə bir töhfəmiz olsun. Canınız dərd görməsin, bizə yazın, sizə kömək edək. Qarabağa sağlam gedək. Bəli, Qarabağ sağlam gedək. Studiyamızda daha bir qonağımız var. Bilirsiniz ki, bu dönəmlərdə hərbiçilərimiz birinci sırada o öz yerində və hər kəs öz cəbhəsində vuruşdu, informasiya cəbhəsində və müxtəlif cəbhələrdə. Amma bu dönəmlərdə hərbiçilərimizlə yanaşı eyni zamanda həkimlərimizin də rolunun danılmaz olduğunu söyləmək lazımdır. Həqiqətən də danılmazdır. Çünki eyni cəbhədə onlar da döyüşdülər. Onların arasından şəhid olan tibbacıları, həkimlərimiz və tibb qardaşları və bir çox tibb işçiləri, səhiyyə işçiləri oldu. Allah ruhlarını şad eləsin və onların arasında çalışanlarımız oldu və İnar Seyidov ortoped travmatolog olaraq isə o demək olar ki, Prime Hospitalda çalışırdı, amma son dönəmlər harada çalışdığını özü də bilmirdi. Çünki hər yerə dəvət edirdilər və bu qədər əskərlərimizə dəstək oldunuz, kömək oldunuz. İnar bəy, istəyərdim, bax bu o yaşadığınız və gördüyünüz abu havanı, o əskərlərin ruhunu bizə deyəsiniz. Necə idi, bax onların əhval ruhiyyəsi? Çox yüksək. Yəni, bizim əskərlərimizə görəndə qürur hissləri insanı doldururdu. Amma burada qarışıq hissləri biz görürdük. Həm qürur, həm sevinç hissləri var idi. Şəhidlərimizə Allah rəhmət eləsin. Kədər hissləri. Yəni, belə hisslər keçirdik ki, yəni onu cümlə ilə ifadə eləmək olmur. Sözlə ifadə eləmək olmaz. Amma bu hisslər bizi elə yaşatdı, bizə elə güc verdi. Dayanmadan, yemədən, gecə-gündüz ancaq əskərlərimizin xidmətində işlədik. Yəni, günlər elə keçirdi, saatlar elə keçirdi ki, biz əməliyyatxanadan çıxa bilmirdik. Yəni, əlbəttə, bu bir həkimin işi deyil. Bütün personal, tibb bacısından, sanitarkasından, həkimlər, artıq briqada şəkildə iş elə qurmuşduq ki, hərə öz işi ilə məşğul olurdu. Bir həkimimiz xəstələri çeşidləyirdi, mümkün qədər ilk yardım göstərirdilər təcili yardımda, ağır xəstələri reanimasiya alıb hazırlayırdılar, şöbəyə götürüb əməliyyatxanaya hazırlayırdıq və bir qrup həkimlər də ancaq əməliyyatxanada xəstələrimizi əməliyyat edirdik. Təcili xəstələr əməliyyat olunurdu. Bəzi xəstələr planlı şəkildə, mümkün olduğu halda, yəni hər özünüz bilirsiniz ki, hər xəstəxananın şəraiti biraz mövcuddur. Yəni 4 dənə əməliyyatxanada çox əməliyyat eləmək olmur.
bir əməliyyatxananı təcili xəstə üçün saxlamaq lazımdır. Bir də görürsünüz ki, ağır bir xəstə. İnar bəy, bizim ən maraq, ən yaxşı tərəflərimizdən biri həm də bunu hamımız təsdiqləyirik. O oldu ki, bizim zərrə qədər də olsun tibbi çatışmazlığımız söhbəti olmadı. Xeyr. Yəni istər ləvazimat baxımından, istər tibbi personal baxımından, istər hər tərəfli şəkildə ambulanslarımız çox belə deyək ki, saat kimi çalışdı hamısı. Bir qram əskiklik biz görmədik burada. Və mən istəyərdim ki, bax sizin orada yadınızda qalan ən maraqlı bir məqam ki, bax yatırsınız, durursunuz, beyninizdən o çıxmır da. Bax o əməliyyatxanada mı deyək, əməliyyatxanaya gedən zaman mı deyək, hansısa bir əskərin danışığında mı, fikrində mi, nə yadınızda qalıb ən çox? Ən çox neçə də əskər gördük, zabitləri gördük. Biri də uf demədi. Biri də bir kədərlənmədi. Yəni çoxsunda əksəriyyətində ağır travmalar idi. Bu igidlər nə göz yaşım olsun. Yəni belə insanlarla fəxr eləmək lazımdır. Onları görəndə biz yemək yaddan çıxdı bizdə, su içmək yaddan çıxdı. Yəni ancaq onların peşində mən doğrudan da Prime Hospitala və digər həkimlərimizin hamısına da xüsusi təşəkkürümü bildirirəm. Bilirəm ki, çox aktiv şəkildə çalışdınız. Elkin bəyə də xüsusi təşəkkürümü bildirirəm. Ora gələn nə qədər və sizin göndərilən Tural Qəlbi Nur, siz hamınız demək olar ki, cəbhədə ən çox çalışan həkimlərimizdənsiniz. Siz xüsusilə vurğulamaq istəyirəm sizi. Çünki hətta geri dönmək istəmirdiniz, mən bilirəm. Hətta sizi geri çağıranda ki, yorğunsan, gəl artıq. Artıq bir balaca dinlən, sonra yenə qayıdarsan. Özünü bu qədər tükədəcəksən, sonra davam eləmək lazımdır və dəfələrlə İnar bəy deyib ki, yox, mən gedirəm, qayıdıram, orada olmalıyam və mən onlarla bərabər olmalıyam. Bax, bu vətənpərvərlik mən onların şahidiyəm o hadisələrin, çünki birinci gündən oradaydı və biz bilirik ki, birinci gün bizim qayət qədər yararlarımız var idi. Bəli. Amma Azərbaycan həkimlərinin möcüzəsi nə idi? Bizim xəstəxanalara, hospitallara çatdırılan, yaralı çatdırılan əskərimiz biri də tələf olmadı. Hamısını sağaltdılar. Bəli. Şəhid ancaq cəb orada döyüş meydanında şəhid idisə, artıq bu bəlli idi. Amma yaralı olaraq çatdırılan bir əskərimizi tələf eləməyə qoymadılar, sağaltdılar. Tamamilə doğrudur. Bu bir əfsanə idi. Tamamilə doğrudur. Təsəvvür eləyin ki, Azərbaycanın hər yerindən həkimlərimiz gəlmişdilər ora. Gətirilməmişdilər, ha, gəlmişdilər. Türkiyədən nə qədər Azərbaycanlılar gəlmişdilər, hər kəs işini gücünü atıb gəlib ora, yaşlısı, orta yaşlısı, cavanı. Və təsəvvür eləyin, insan 2 gün, 3 gün yatmaz. Bəli. Yatmırdılar, amma indi biz də gedib gəlirdik filan, amma bunların üzündə bir dənə yorğunluq görmürdüm. Tamamilə. Mən yoruldum deyə bir anlayış yox idi. Siz özünüz müharibə başlayandan elə demək olar ki, oralardasınız da, yəni o ərazilərdəsiniz. Siz özünüz heç yoruldunuz? Valla mən sizə deyim baxın, ki, adam enerji alır o torpaqda. Bura qaydandan sonra yorulmuş. Adam bura gələndə, valla biz gedirdik həftə sonları, indi həftə içi biz canlı efirdə oluruq da. Həftə sonları biz gedirdik, orada çəkilişlər eləyirdik, qayıdıb gələndə elə birdən bir vakuuma düşürəm. Boşluğa düşürəm. Deyirəm ki, yoldan dəfələrlə olub ki, gəlib Bakıya çata-çatda Ələtdən demişəm ki, bəlkə dönək qayıdaq gedək, orada bir yerdə var, bəlkə oranı da çəkək. Ruhunuz ora çəkirdi. Ruh ora çəkirdi. Yəni, yox, yox. O müharibə üçün nəsə bir şey eləmək istəyirsiniz, ona görə həkimlərdən üçün. Mən düşünürəm ki, indi bizim bu milli qəhrəmanlar, adlar veriləcək, veteran adları veriləcək. Yeni adlar təsis olunur. Həkimləri yəqin ki, mütləq nəzər alacaq. Mütləq, inşallah. Çünki elə tanıdığımız həkimlər var ki, sosial şəbəkələrini bağlayıb. Ceyhun İsayev var, Bonadaya da işləyir. Deyə, qardaşımız, heç bir sosial şəbəkədə falan yoxdur. Və ya da ki, plastik cərəf var, Mir Cəfər, onlar birinci gündən öz xeyirlərini, öz gəlirlərini hamısını bağlayıb, bütün canları ilə çünki Nailə xanım, ən böyük xeyrimiz və gəlirimiz Qarabağ idi. O əslində borcdur. Bax buna görə. Yəni o borc idi. Heç kim onu mən eşitmədim bir həkim desin ki, mən orada işləmədim. Bəli. Hamısı deyirdi bu mənim borcumdur. Tamamilə. Bəzən yaşlılar var idi, deyirdilər ki, siz istirahət edin. Deyir ki, mən niyə istirahət eləməyəm? Sən çalansan, sən get bir istirahət elə. Sən get, mən özüm orada çalışacağam. Yəni, doğrudan Azərbaycan həkimləri bir əfsanə yaratdılar. Bəli. Azərbaycan zabiti, əskəri necə bir əfsanə yaratdısa, onların yanında eyni, bizim həkimlərimiz də tamamilə, eyni savaşı verdilər. Yeri gəlmişkən, bir şəhid həkimimizin taliyinə bir nəzər salacaq. Tariyel həkimin ailəsi ilə bir yaxından ünsiyyətdə olduq. Gəlin bərabər izləyək. Sonra bir əskərimiz də var, Qəbələdəndir.
dilində biraz problem var. Onun görüntüsünü göstərəcəyik. Gözündə və dilində biz çalışacağıq. Biz tam hazırıq o ailəyə və bu əskərimizə yardım və kömək etməyə. Ona görə bizim də qatqımız olsun deyə onun görüntüsünü birazdan təqdim eləyəcəm sizə. Amma birazdan studiyamıza çox maraqlı iki nəfər gələcək. Bəlkə də bilmirəm, yəni ki çox maraqlı adamlardılar. Haqlarında biraz çox danışıb anonslamaq istəmirəm bunu, amma ki onları görəndə həm qürur keçirirsən, həm də özündə bir təbəssüm yaranır. Özünüz biləcəksiniz söhbət nədən gedir birazdan, amma indi isə gəlin həmin bax o bizim dəyərli həkimimiz Şəhid Taryelin ailəsinə bir səyahət edək, bir səfər edək, daha sonra studiyamızdayıq. Mən Salmanov Taryelin yoldaşıyam. Taryel həkim 2-ci Qarabağ müharibəsində iştirak etmişdi və oktyabrın 7-sindən 8-sinə keçən gecə düşmən atəşinə məruz qalaraq şəhid olmuşdu. Həmişə öz işini sevən, öz peşəsinə, həkimlik peşəsinə sadiq qalan insan kimi Taryeli hamı tanıyırdı. O, böyük xəstələri müayinə etməklə yanaşı, həm də kiçik yaşlı uşaqlara da xidmət göstərirdi. Oktyabr ayının 7-sindən 8-sinə keçən gecə Cəbrayıl istiqamətində gedən döyüşlərdə yaralı əsgərlərə ilkin tibbi yardım edərkən və onları təxliyə edərkən düşmənin silahlı hücumuna məruz qalaraq qəhrəmanlıqla şəhid olmuşdur. Həmin 7 gün ərzində Taryel həkim 60-a yaxın yaralı əsgərlərə və hərbi qulluqçulara ilkin tibbi yardım göstərmiş, onları tibb məntəqələrinə təxliyə etmişdi. Qucağında, çiynində öz həyatını təhlükəyə ataraq, öz ailəsini düşünmədən, öz ümidlərini, arzularını düşünmədən öz vətəndaşlıq borcunu yerinə yetirmişdi. Onun ən böyük arzusu qızı Ləmanı həkim görmək idi. Taryel, sən fiziki olaraq bizim yanımızda olmasan da belə həmişə mənim və qızın Ləmanın ürəyində yaşayacaqsan. Biz səni hər yerdə hiss edirik. Sən bizim yuxularımıza tez-tez gəlirsən. Və mən sənə söz verirəm ki, mən sənin bütün arzularını yerinə yetirəcəm. Ləmanı həkimiyyət kimi yetişdirəcəm və əlimdən gələni edəcəm ki, sənin gözün geridə qalmasın. Bizdən nigaran qalma. Sən həmişə bizim ürəyimizdəsən. Böyük qızım Ayna balamı ona əmanət eləmişdim. O da sağ olsun. Yəni, axır son gününə qədər mənim qızıma yaxşı baxmışdı. Hər bir arzusunu yerinə yetirirdi. Həmişə fəxr edirdim ki, mənim elə bir kürəkənim var. Həyatda mənim iki qızım olsa da, mən onu özümü oğul bilirdim, kürəkən yox. Və həmişə də oyundan fəxr edirdim. Taryel həyatını vətənə uğrunda fəda elədi. Onun əmanəti mənim evimdədir. Mən də çalışacağım ki, onun əmanəti atasızlığın hiss eləməsi düzdür. Mən ona atalıq yerini yetirə bilməsəm də çalışacağım ki, o gözü kölgəli olmasın. Savadlı böyüdəcəm inşallah. Atasına layiq böyüdəcəm, anasına layiq böyüdəcəyik. Vətənimiz sağ olsun. Dövlətimiz sağ olsun, Ali Başqanı, komandan sağ olsun. Allah mənim kürəkənimə rəhmət eləsin. Heç bir zaman gözü arxada qalmasın. Ruhu şad olsun. Taryel anasını kiçik yaşlarından itirmişdi. Mən həmişə çalışırdım ki, Taryelə ana əvəzi olum. Taryel mənim evimin ən sevimli qonağı idi. Onu öz balam hesablayırdım, öz oğlum hesablayırdım. Taryel, mənim əziz balam, mənim canım. Yaxşı ki, biz səni tanımışıq. Yaxşı ki, sən mənim qızımın yoldaşı olmuşsan. Biz həmişə səni çox sevmişik. Mən bu sözləri çox çətinliklə deyirəm. Sənsiz bizə çox çətindir, qızıma çox çətindir, nəvəmə çox çətindir. Biz səninlə fəxr edirik, Taryel. Yaxşı ki, sən bizim həyatımızda olmuşsan. Yaxşı ki, biz səni tanımışıq. Allah rəhmət eləsin. Həqiqətən də, bax, böyük şücaət, hər sahədən böyük şücaət göstərən nə müəllimlərimiz, mən dünən oxudum ki, hətta bir gənc məktəb direktoru özü də gedib, tarix müəllimlərimiz, müəllimlər, fərqi yoxdur. Kimliyinə nasıl olmayaraq, hansı sahədə nasıl olmayaraq, Azərbaycan xalqı çox böyük bir yumruq kimi birlik göstərdi.
prezidentin ətrafında hər kəs birləşdi. Bak, bizim gücümüz onda 10 qat artdı. Hər kəs bir döşəklə, bir yeməklə, bir nə bilim kiçik bir şeylə nəsə bir yardım eləməyə çalışdı. Bak, bizim bu birlikdə olmağımız, prezidentin ətrafında birləşməyimiz yəni bizim böyük bir bugünkü qələbəmizin bax nəticəsi budur. Və qələbəmizin də nəticəsi. Tam doğrudur. Və məs o bayaqki əsgər Elçin ilə bağlı Qəbələdən olan onun görüntülərini verək zəhmət olmasa mümkündürsə. Və bu oğlan. Allah kömək olsun sənə. Hmm. Səsini verin. Sonradan olub, bəli. O sonradan belə olub. Bəli, hə? Bəli, sonradan olub. Elçin. Necəsən? Qarabağ kimindir? Bizim. Qarabağ Azərbaycan, deyiləm. Biz səninlə fəxr edirik, heç. Sağ ol. Biz səninlə fəxr edirik. Elçin, və Elçinin bir qulağı eşitmir, bir gözü görmür və ürəyində də qəlpə var və nitqində də gördüyünüz kimi yəqin ki, bu kontuziya, travma ilə olur. Sonra beynin Broca mərkəzi hərəkətə gətirən mərkəzdir. Yəqin ki, orada zədələnmə yaşanıb ki, nitqi sonradan kəkələmə, axıcı nitq pozunda ortalığa çıxa bilib. Sonradan yəni dəstək göstərmək olar. Əslində, mən də bayaq izlənmişdim bu fragmenti. Yəni, ona həm psixoloji, həm də logopedik, yəni biz də logos olaraq dəstək göstərməyə hazırıq canla başla. Çox gözəl. Və mən istəyərdim ki, bərabər Müdafiə Nazirliyində bir video görüntü var. İşğaldan azad olunmuş Ağdam rayonunun Abdal və Gülablı kəndlərinin video görüntüləri. Abdal, Gülablı bilirsiniz ki, Ağdamın çox böyük kəndlərindən və çox münbit kəndlərindən biridir. Eyni zamanda oradan Azərbaycanın ən say seçmə sənətkarları çıxıblar, doğulublar, boya başa çatıblar. Gəlin bərabər izləyək o görüntüləri. Nailə xanım söylədi ki, orada qalmışdınız. Bəli, neçənci ildə idi? 1985-ci ildə Azərbaycan televiziyası günləri keçirilirdi Ağdamda. Biz Ağdamda idik, amma Abdal Gülablıda qalırdıq. Bax, o kənddə qalırdıq və qəbirləri göstərirlər. Səxavət Məmmədov Abdal Gülablıdandır. Bəli. O, 92-ci ildə rəhmətə getdi və Ağdam 93-də işğal olunub. Amma Abdal Gülablı ondan əvvəl. Səxavət Məmmədovu dəfn elədilər, apardılar Abdal Gülablıya, amma baş daşı Bakıda qaldı. Yəni, onu aparana qədər artıq ora işğal olundu. İndi inşallah onun qəbrini taparlar orada, görürsünüz qəbirlərin də... İnşallah. Qısa bir fasilədən sonra biz davam eləyəcəyik Səxavətin və eyni zamanda Səxavətin simasında bütün o dəyərli sənətkarlarımızın da ruhu bugün şaddır. Səxavət gözün aydın olsun, Abdal Gülablımızın görüntüləri gəldi Səxavət. Belə günlər hamının anasına qismət olsun.
Ali başkomandanımızın sözlerinden de ruhlanırdık. Hele onun yumruğu böyle bize ruh yükseliği verirdi. Ve biz devam edirik. Elə səxavətlə bağlı Nailə xanım çox gözəl bir detalları söylədi. İstəyərdim onu dilə gətirsin. Bəli, biz Səxavət Məmmədov haqqında veriliş hazırlamışdıq. Bilirik ki, o Abdal Gülablıdandır və çox vətənpərvər bir oğlan idi. Yəni müğənnilər var, xanəndələr var. Yəni ki, musiqilər sözləri ilə, mahnı ilə yadda qalar. Səxavət isə səsi ilə yadda qalan sənət xanəndələrdəndir. Və o Qarabağ müharibəsi başlayandan sonra bütünlüklə özünü həsr eləmişdi. Yəni ki, bu savaşa öz puluna, özünün qazandığı pula silah-sursat alıb müharibəyə aparırdı. Əskərlərlə görüşürdü və o qəzaya düşdü, rəhmətə getdi. Yəni, reklamdan əvvəl də qeyd elədik burada ki, onu dəfn elədilər 92-ci ildə Abdal Gülablıda. Amma baş daşını Bakıda hazırlayıb, ora aparana qədər Abdal Gülablı işğal olundu və baş daşı indiyə qədər də Bakıda həyətlərində. Yəqin ki, indi apararlar, çünki nəşi oradadır. Çünki inşallah ki, apararlar Abdal Gülablı da artıq Ağdamımız bizdədir. Apararlar və orada elə bir görkəmli bir yerdə təqdim olunur və dəfn olunduğu bir yerdə hər halda onu bilir ailəsi. Siz olmuşsunuz da çox səfalı yerdir ora. Gözəl bir yerdir Abdal Gülablı. Çox gözəl yerdir ora, istirahət yeri idi. Bəli, və hər kəs öz cəbhəsində döyüşdü. Siz də bu illər ərzində öz cəbhənizdə döyüşdünüz, Nailə xanım. Bir gözünüz güldü, bir gözünüz ağladı, ürəyiniz hər zaman Qarabağla döyündü və o tədbirlər var, hansılar ki siz orada çıxış eləmişsiniz o yeni il tədbirlərində. Mən istəyərdim ona bir görüntülü baxaq, çünki orada çıxışların hamısının sonunda böyük bir ümit hissi ilə Qarabağı səsləmək var. Gəlin bərabər izləyək onu. İnanırıq ki, 2000-ci il doğma Qarabağın azadlığı, Azərbaycan Respublikasının ərazi bütövlüyünün əbədi bərpası ilə olacaq. Bütün xalqımız Prezident Heydər Əliyevin bu sözlərinə inanır ki, Azərbaycan Respublikasının azadlığı, dövlət müstəqilliyi əbədi və dönməzdir. Bir daha bayramınızı təbrik edirik, əziz xalqımız, ulu məmləkətimiz. Belə bir xoş məclisin tezliklə gözəl Qarabağımızda qurulması arzusu ilə bir daha sizi yola saldığımız 2002-ci ilin nailiyyətləri ilə təbrik edirik. Üzümüzə gələn 2003-cü ilin daha gözəl, daha uğurlu, daha xoş olmasını arzulayırıq. Arzu edirik ki, bu il haqq ədalət zəfər çalsın. İşğal olunan, düşmən ayaqları altında inləyən ulu yurdlarımız, Əzəli, əbədi torpaqlarımız azad edilsin. Müqəddəs Novruz bayramından dilək diləyirik. Bütün torpaqlarımız azad olar. Azərbaycan əbədi bütövlüyə qovuşar, inşallah. Salam, hörmətli tamaşaçılar. Düz 28 il, 6 ay sonra Azərbaycan Respublikasının prezidenti, Ali Başkomandan İlham Əliyev bütün dünya azərbaycanlılarını, haqqın, ədalətin tərəfində olan bütün insanları sevindirəcək bir xəbər verdi. Azərbaycanın qədim şəhəri Şuşa işğaldan azad olundu. Gözün aydın olsun Azərbaycan, yaşa, çox yaşa müzəffər Ali Başkomandan, eşq olsun şanlı Azərbaycan ordusuna, Şuşa bizimdir. Qarabağ Azərbaycandır. Nə gözəl bir mənzərə ki, axır ki 2020-ci ildə bu arzumuz bəli, yerinə yetdi. Bəli, məni o Şuşanın elanını əbəs yerə mən eləmədim. Ali Başkomandan onu elan etdikdən sonra televiziyaya mən çox təşəkkür edirəm İctimai Televiziyanın rəhbərliyinə. Çünki müharibə başlanan birinci gündə mən efirdə idim və Şuşa işğaldan azad olunan gündə məni çağırdılar. Nəyə görə? Çünki həm də bunun bir rəmzi mənası var. Bəli, rəmzi mənası var. Çünki 1992-ci ildə mayın 9-u səhər elan olunmuşdu. Şuşanın işğal olunmağı 8-i əslində işğal olunmuşdu. Mən efirdə idim. Növbədə idim diktor olaraq və studiyaya səhər gəldi Bakının komendantı, hərbi komendantı və Şuşanın işğal olunduğunu elan elədi oradan və o ağırlıq, o xəcalət hissi inanın
bu iller ərzində bəli. 28 il 6 ay bu elə bir ki üstümdə qalmışdır. Tək mənim yox, hər kəsin. Və ona görə də bax, bu xəcalət hissinin fəxarət hissi ilə əvəz olunduğu üçün Qürurluyuq. Qürurluyuq. Qısa bir fasiləmiz var, xəbərlərimiz var. ATV xəbəri izləyəcəksiniz. Dərhal sonra buradayıq. Qonaqlarımız da gəlir. Nəhayət mən də səbirsizlənirəm onlarla canlı-canlı görüşməyə. Və biz davam edirik. Hal-hazırda studiyamızın daha iki qonağı var. Bayaqdan səbirsizliklə yollarını gözlədiyimiz qonaqları, Atabala. Çingiz Qəhrəmanov, ehtiyatda olan mayor, 1-ci və 2-ci Qarabağ müharibəsi iştirakçısı, 2-ci qrup əlir. Və Rəşad Qəhrəmanov, könüllülər qrupunun döyüşçüsü, Çingiz Qəhrəmanovun oğlu. Xoş gəldiniz. Çox salamlayırıq sizi də. Sosial medianı darmadağın eləyibdir sizin videolarınız, çıxışlarınız. Döyüş meydanınızı da siz darmadağın eləmişsiniz. Sizin timsalında digər bizim dəyərli igidlərimiz, oğullarımız darmadağın eləyib erməni ordusunu. Ordu deməyək, o birləşmələrini, qruplaşmalarını, dəstələrini, yəni buna ordu da demək olmaz. Çünki ən azı mənzərə, 44 günlük mənzərə bizə onu göstərdi ki, ordu deyil, deyil mi Nailə xanım? Yəni tam olaraq biz orada ordu görmədik. Və sadəcə olaraq indi bir məqam var. Şuşa ilə bağlı Müdafiə Nazirliyində kifayət qədər geniş bir reportaj var. İstəyirəm bərabər o acıq axı Şuşaya biz. Acıq axı, Qarabağa acıq axı. Bərabər icazənizlə izləyək onu, sonra söhbətimizi davam elətdirək. Olar. Ox, daşına qurban olun. Şuşanın dağları yel dumanlay, kırmızı qoftarı yaşıl tumanlay, gəlinən ölməyə çoxdur gümanlay. Gördünün ölməyə, çoxçı gümanlayın, bu nə dəşək? Bir daha xatırladım ki, bu Şuşanın yepyeni görüntüləridir, Müdafiə Nazirliyinin səhifəsində yerləşdirilib. Buradan gəlirdin, deməli, o hökumət binası var idi, ora gəlirdin. Oradan sonra meydan bulağına. Bura düz bizim evin yanıdır. Bu Gövhər Ağa məscidi. Yeah.
O bizim nənəmgilin evliydi oradan düşəndə küçədə. Ay Allah, hamamın yanı. Vakıf-ı Məqbərəsi. Vakıf-ı Məqbərəsidir. Bunun açılışında Ulu Öndər gəlmişdi o vaxt. Ulu Öndər bunun açılışında gəlmişdi. Bəli. Bəli. Bu cıdırdı su tərəf. Bəli, ora daş altı tərəf, cıdırdı. Və bura cıdırdı. Şükür Allah'a. Şükür Allah'a. Şuşa Azərbaycanın mənəvi paytaxtıydı da. Ora baxa-baxa düşünürəm ki də, biz indi deyirik, fəxarət hissindən, xəcalət hissindən, indi yalnız canlılar deyil. Bax, bu saat Şuşanı alınandan sonra oradakı Seyidin, Xanın, Cabbarın, Bülbülün, Natavanın, Rəşid Behbudovun, Süleyman Ələsgarovun, oradakı bütün şəhidlərimizin ruhları bir-birinə daha xəcalət hissi ilə deyil, fəxarət hissi ilə görüşürlər. Tamam. Elə deyilmi? Tamam, ora baxı bax adamın elə bir ətli, biz tamam, biz olur ki, yəni ki, onlar doğrudan ruhlar hər şeyi görür və eşidir. Amma itə ağrıdan bir şey var da, ağrıdan bir şey var ki, onlar orada bizim tarixi abidələrimizi dağıdıblar, uçurdublar, mənf eləyiblər. Biz oranı bərpa eləyəcəyik, düzəldəcəyik, amma o qədim bizim abidələrimiz var, biz onları qaytara bilməyəcəyik. Onlar onu məhvili, adam ağrıdan yandıran odur. Yəni, onların vandallığı ondan ibarətdir. Baxın, daim ola o kilsə dayanıb orada, ona toxunan mı var idi? Bəli, kilsə. Amma görün, Natəvanın muzeyi, viran qoyub, haraba qoyub, Vaqifin məqbərəsi, haraba qoyub. Yəni, bunlar özlərinə deyirlər qədim xalqda. Qədim mədəniyyətə sahib olan bir xalq bu vəhşiyi eləməzdir. Eləməzdir. Onlar heç bir qədim mədəniyyətin filanın sahibi deyirlər. Onlar yaşadıqları ölkələrin sığınıblar güclülərə, o zəifləyən kimi onu satıb keçiblər o bir tərəfə və daimi uğurluqla, riyakarlıqla məşğulurlar. Bəli, Nurəddin müəllim, ermənilər üçün, bu yeni termin gəldi də, erməni vandalizmi, bu yeni gəldi. Erməni terroru var idi, hans milli terrorçu ermənilər deyirdik. Bu, indi də erməni vandalizmi sözü gəldi. Nailə xanım, özləri subut elədi ki, biz həqiqətən də vandallarıq. Bütün Kəlbəcərimizə getdikləri dövrdə gör, nələr elədilər. Ağdamda nələr elədilər, Kəlbəcərdə nələr elədilər. Bəli, tamamilə doğrudur. O məhlə var idi orada, bir məhlə, hamam məhləsi. Siz öz məhlənizi gördünüz. Hamam, bu bizim evin düzyanıdır, bu Gövhər ağa məscididir. Onun böyründəki qastronomun binası deyirdik. Onun arxasındası bizim evimiz idi. Bizim evimizin bir görüntüsü vardı, onu da atmışdıq, başqa bir yöndən çəkildik. İmkan olsa onu da uşaqlar göstərərlər. Öz evimizi gördük orada və biz o məhlə ilə hər gün gedirdik Üzeyir Hacıbəyev adına bir saylı orta məktəbə. 4-cü sinifə, tam 5-ci sinifə keçəndə biz artıq 92-ci ildə oradan çıxmam. İndi görüntülər var. Bura verin. Bu bizim binamız idi. Arxadan verin zəhmət olmasa. Yəni yaşadığınız ev, elə mi? Dağılıb, dağılsa da qalıb. Qisas alıbları daşdan. O padvalda mənim sankalarım var idi, orada saxlayırdı xəmişəm, amam orada saxlayırdı. Ora Qətibə xalanın evidir, bura bizim evimiz idi. Neçə mərtəbəli evidir o? Bina evidir. Bina evidir. Biz təsəvvür edin ki, bir insanın ömründən
bir neçə il uğurlanır, o ömrü boyu onu unutmur. Ama bir de var ki, bir milletin 28 ili uğurlansın. Ömrünün 28 ili. Zahur Bey, o günleri bir şeye rast geldim. Demeli gösterirler bir hanımı, hayat yoldaşıyla. Cavan hanım ve cavan oğlan. Ve sonra gönderirler, gösterirler indi. Artık hanım yaşa dolmuş bir hanımdır. Yani bu ömrünü yaşamadı da. Bunu kim əvəz eləyə bilər? Bəli, evlər tikəcəyik, yolları da düzəldəcəyik. Ama onların bizə vurduğu, ömrümüzə vurduğu ziyanı heç nə əvəz eləyə bilmir. İnşallah, mən xahiş eləmişəm ki, yalvarmışam hətta ki, Şuşaya müxbirlər gedəndə mütləq onların içərisində mən getmək istəyirəm. Xahiş eləmişəm, yalvarmışam dəfələrlə. Və getmək istəyirəm, inşallah hər şey bərpa olunub düzələndən sonra isə köçüb gedib yaşayacaq orada biz ailəlikcə. Mən buna söz vermişik biz ailəlik. Bəs burada xaricik mi olacaq? İnşallah. Mən artıq bilmirəm, yəni kim olar amma ki. Orada da qalarsın, burada da qalarsın. Birincisi orada, yəni orada teatrlarımız fəaliyyətə başlayacaq. Televizyonlarımız. TV fəaliyyət göstərəcək. Qarabağ TV təbii ki yerləşəcək orada. Azərbaycan TV yerləşəcək Xankəndində yeni kanallar. Mən səhv eləmirəm, sizin rəddim mənim. Orada TV də vardı, Şuşa TV vardı. Şuşanın öz televiziyası vardı. Vardı. Dalga TV orada yayımlanırdı. Daha tez-tez, Nailə xanım siz xatırlayarsınız. Dalga yayımlanırdı. Belə bir şey kimi buraxılmışdı. Başqa şeylər də var idi. Amma mənim üçün çox maraqlı oldu Çingiz bəyi burada görmək. Çünki Çingiz bəylə biz birdən-birə elə bağlarla bir-birinə bağlılığımız çıxdı ortalığa ki, bizim ailəvi bir dostumuzla qurdular və xəstə idi Günel xanım və mən oradan bir qızılgül dərdim, onun şəklini çəkib attım, dedim ürəyini, sən bunu gör və sən sağalacaqsın. Sağalacaqsın. İndi birdən-birə gəldi Çingiz bəy. Çingiz bəy, maşallah olsun, atabala getdiniz. Döyüşə qatıldınız. Bir vətənpərvərlik duyğusu tam başqa, bunu bilirik biz. Amma burada bir həm də övlad məsələsi var da. Necə oldu ki, bax, bu qərara gəldiniz, bir getməyə qərar gəldiniz? Zahar müəllim, əvvəla dəvətiniz üçün çox sağ olun, minnətdaram. Mən çox fəxr edirəm ki, döyüş yolunu bir yerdə keçdiyim. Həmişə o vətənpərvəri hissini də hörmətli generalımız Aydəmirovdan alırdıq. Həmişə bizi təbliğ eləyirdi, vətənpərvər olun. Biz çox təlim almışıq ondan. Bəlkə də o zaman korps bir komandiri olmuşdu Yaşar bəy. Bəli, hərbi hissə komandiri olanlar mən Aydəmirova böyük hörmətim var. Bir yerdə xidmətdə olmuşuq, bir istiqamətdə döyüşdə olmuşuq. Həmişə də bizi təbliğ edir ki, vətən sevən, vətəninizi sevin, elinizi, obanızı sevin. Amma hər halda insanın öz qəlbində də vətənpərvər hissi olmalıdır. Mən öz övladımı dönə-dönə üzr istəyirəm sizdən. Öz övladımı götürüb gedəndə mən fikirləşdim, bilirdim ki, mən bu döyüş ağır döyüş olacaq. Bu döyüşə nəyimiz var qoymalıyıq ki, biz qələbə salaq. Ali başkomandanımıza inanıb bu döyüşə girmişdik ki, burada iki ata oğul şəhid olsaq da torpağımız azad olmalıdır. Burada ikinci yolumuz yoxdur. Birinci bu Qarabağ müharibəsində buraxdığımız səhvlər buraxılmamalıdır. Ancaq irəli fikirləşmək lazımdır. Bəli, mən o nöqtəyə nəzərdən də evdə böyük oğlunun adını üzr istəyirəm, Laçın qoymuşam, Laçın rayonu şərəfinə. Deyibmişdim ki, bu ayın 29-u onun ad günüdür. İndi mənə küsüb dindimir məni, kata mənə aparmadın. Deyirdim ki, yekə kişisən, bir dənə adam evdə qalsın, biz ikimiz gedək. Bir, ikimizə bir şey olsa, evdə bir adam qalsın da, bir çörək alan, bir su gətirəyəm, bala. Nəsə, hələ də mənə küsüb dindimir. Amma biz ora gedəndə Ali Başkomandanımıza inandıq, getdik. Azərbaycan ordusuna inandıq, getdik. Bildik ki, zəfər bizimdir. Bilirdik ki, zəfər bizimdir. Biz burada ayrı ikinci yolumuz yoxdur. Çox ruh yüksəkliyi gördüm. Orada sıravi 18 yaşında o əskərlərdən tutmuş ta generallara qədər hamısını o döyüşə atılan, mən onları görəndə inanırsınız, gözlərimə inanmırdım ki, ilahi, Azərbaycan əskəri doğrudan da remboymuş. Eləsi vardı ki, özüm ölüm, silahsız da özünü döyüş atmağa hazırdır. Lig verir, mən niyə bir əli çatsın ki, onu bir xırtdəhləsi boğsun. Bax, belə bir ruh yüksəkliyi var bizim orada. Ona görə də qısa müddətə o 44 günün içində bizim ordu zəfər çaldı. Siz atabalasınız, həm də bir dostluğunuz var, həm də bir artıq döyüş yoldaşısınız da. Yəni, bəli, üçüncü bir istiqamət əlavə olundu da sizin o atabala, belə deyək də, dostluq, bəli, və döyüş yoldaşı.
eyni zamanda döyüş yoldaşı. Bak, elə bir nüans oldumu ki, oğlunuzu orada tanıdınız və yaxud da ki, sən atanı tanıdın ki, bugünə qədər mən heç atamda bu duyğunu bilməmişəm. Bu döyüş meydanında açıldı. Bunu qısa fasiləmiz olacaq, ondan sonra cavab verərsiniz. Mənə çox maraqlıdır ki, bir də hansı yöndən tanıdınız? Həm övlad kimi, həm ata kimi. Necə tanıdınız bir-birinizi orada? O deyir, axı dost yolda tanınar da. Görək, yoldaşlıq elədiniz də, döyüş yoldaşlıq. Ağır bir yoldaşlıq elədiniz. Qısa bir fasilədən sonra buradayıq. Atabalanın gözəl etiraflarını və sözlərini işləyəcək. Diqqətiniz bizimlə səndə olsun. Və biz davam eləyirik. Şuşa yolunun tikintisi davam eləyir. Bildiyiniz kimi, Zəfər yolu 20-dən artıq yaşayış məntəqəsini əhatə eləyəcək. Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun tikintisi davam edir. Dövlət başçısının sərəncam və tapşırığına əsasən Şuşanın ümumilikdə Qarabağın gələcək inkişaf perspektivləri nəzərə alınmaqla hazırlanan Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun tikinti layihəsinin uzunluğu 101,5 kilometr, yolun ümumi eni isə 37,7 metr təşkil edəcək. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə verilən məlumata görə yeni avtomobil yolunun əsas hissəsinin eni 21,5 olmaqla 4 hərəkət zolağından ibarət olacaq. Bundan başqa, layihə üzrə hər bir istiqamətdə əlavə geniş hərəkət hissəsinə malik bir ehtiyat zolağın inşası da nəzərdə tutulub. Ehtiyat zolaqlarla birgə yolun 6 hərəkət zolağından ibarət olması planlaşdırılır. Maşallah olsun. Gör nə gözəl yerlərdən keçib gedəcəyi, Allaha qurban olum. Bəh, bəh. Özü iki tərəfli olacaq, ikisi o tərəfə gedəcək, ikisi də bəri gələcəkdir. Hər tərəfdən gedib gələcək, inşallah. Biraz səbir. Biraz səbir. Maşallah olsun. Çox az qaldı. Və bayaq orada biz nənəmgilində evini gördük. Nurəddin bəy orada texnikomu deyəndə, mən orada dedim kadrı saxlayın, orada bizim nənəmgilin evidir. Düz onun yanından biz keçib gedirdik məktəbə, bir saylı məktəbə gedirdik. O da Cıdır düzünün tam yanındaydı. O burada gələcəyində o texnikomu da xatırladım. Mən üzbəüz o taxta qapının rəngindən tanıdım. Və o qırmızı damda mənim nənəmgilin evidir. Oradan da yuxarı gedirdim, bir nömrə hamam vardı orada. Böyük bir hamam yerləşirdi və hər həftə belə bir adət vardı. Ailəlikcə hər kəs o hamama gedirdi. Hər həftə, həftədə bir dəfə hər kəsin evində hamamı da var idi, hər şey var idi. Ancaq hər həftə bir ənənəmiz var idi, Şuşanın cəmaatının bir ənənəsi var idi. Hər həftə hamı ora hamama gedirdilər. Çox qəribə belə ənənələr, adətlər. Baba, ora mənim nənəmgilin evi. Uşaqlığımızın keçdi. Hər gün oradan gələndə gəlib keçirdi. Orada otururdu, çörəyimizi yerdi nənəmgilə. Ondan sonra qalxırdıq öz evimizə gedirdik. Gövhər ağa məscidinin yanına. Biz davam eləyək, inşallah yenə gedəcəyik. Və sizdən sualımız qaldı havada. İnşallah, İstəyərdim inşallah. Ki, siz ona cavablandırasınız. Hə, sualınız yadıma düşdü. Biraz yaddaşımda problem var. Təkrarlayaq da. Bax, bir də həm də bir... Necə tanıdın? Hə, ata ol, bəli. Həqiqətən... Və bir də istəyəcəm sizdən o bir eyni zamanda hansı hadisələr oldu? Məsələn, o elə ekstremal bir hadisələrdə reaksiyalarınız, bax necə, onlardan birini danışasın seç olmasın. Hə, zor müəllim, mən elə maşına minəndə, hansı ki məni çağırdılar ki, Nazirliyə ki, siz lazımsınız, gələ bilərsiniz, dedim, böyük məmuniyyətlə, bütün övladlarımla biz vətən üçün lazımıqsa oradayım. Neçə saatda dedim, mən orada İsmailə rayonundaydım, dedim, 3 saat oradayım, gəldim. Dedi ki, bəs belə bir 24-25 nəfərlə Laçınlılar olsun və Laçını gözəl, mükəmməl tanıyanlar olsun. Biz o adamları dostlarımla, silahdaşlarımla onları cəmləyincə, elə birinci dün öz övladım Rəşad, o bizi çağıran adam da doğrudan mat qaldı ki, övladını da aparmaq istəyən, dedim, bəli. Dedi, bəlkə aparmayasən, ayrı adam gedə. Dedim, yox, o məni tək qoymaz. Həqiqətən də heyl oldu. Amma biz avtobuslara mindik ki, döyüş bölgəsində tərpənmək üçün elə avtobusda bütün o 24 nəfərin içində dedim ki, biz oğulduq, bax bu avtobusun pilləkəninə qədər. Avtobusun pilləkəninə mindik ki, formada cəbhəyə yola düşürüksə, biz orada əskəriyik, kimiz də əskəriyik. O sinariyyat gələndə baxmır, bu zabitdir, bu əskərdir. Bu atadır, bu oğuldur. Cənab generalı yanda mən danışıram, bax elə o sözləri o kişidən öyrənmişim, bu cənab generaldan öyrənmişim. O gələn güllə demir axı bu atadır, bu oğuldur. Hər birimizə deyə bilər. Orada şəhid olan oğlanlardan biz artıq deyildik ki. Amma hər kəsin bir alın yazısı var. Bəli. Onların hamısına mənim ürəyim qurban, balalarım qurban, o şəhid oldular. Amma biz sağ qaldıq, biz də şəhid ola bilərdik. Həmin məqamlarda
mən oğlumun cəsarətini gördüm ki, general dedi ki, Rəşad, bəlkə sən getməyəsən, biz orada ilk dəfə Muradxanlı kəndindən Laçın istiqamətinə bir kəşfiyyat qrupu yaratdıq. Dedilər ki, bir kəşfiyyat eləyin qabaqçı kətdə, körpünü partladıblar mı yoxsa yox. Getdim özüm 4 nəfərlə, getdim bir kəşfiyyat elədim, gəldim, gördüm ki, yox, kətdə körpü yerindədir. Sapyor da götürmüşdüm özümlə. Baxdı, gördü ki, yox, minada yoxdur. Qayıtdıq, gəldik bəri Muradxanlı kəndinə gələndə göstəriş verdi ki, birincimiz Qəhrəmanov, onda maşınlara. Maşınlara deyəndə 5 nəfər. 5 nəfər birinci oğlum mindi. Tərəddüd eləmədən, qorxmadan birinci hamdan qabaq bu mindi. Minəndə general tutdu bunu yolundan, uşaqlara məndən qabaq sən demə deymişim. Uşaqlar sonra boyunlarını aldı, söhbətdə danışırlar ki, bəs bizə dedi ki, siz bəlkə Çingizə deyəsiniz, oğlum qoymasın. Yəni, gedirsə, özü geçsin, siz gedin ondan, oğlum getməsin. Deyəndə bu cavab verdi ki, yox, mən atamı tək qoya bilmərəm, mən də gedəcəm. Hə, elə dedi ki, halaldırsa, əlin kürəyinə vurdu, mindik maşına və öndə bizim maşın ardımızca da... Və hətta dayandı. Orada təkərinizə, deyəsən, maşına bəli, gəlib dəymişdir. Bəli, orada indi hər şey demək olmur, hər bir sirdir, orada bizdən gedənlərin adını demək olmur. Bəli. Hər halda 5 nəfərlə kənd almaq olmaz, cənab generalımız onu çox gözəl bəli. Bilir, mükəmməl bilir. Amma 5 nəfər mənim o apardığım, qrupdan apardığım insanlar, 5-imiz də öndə birinci maşına biz mindik, əlimizdə silah, hazır vəziyyətdə öndə getdik, ardımızca gələnlər də gəldi. Laçın torpağına birinci əyağımız dəydi. Düşdüm Laçın torpağında, Güləbir kəndinin körpüsündə. Torpağımı öptüm, ən arzularımdan biri də oydu. Torpağımı öptüm, ondan sonra irəlilədik Laçın istiqamətinə. Laçın istiqamətinə gedəndə Güləbirdin başını keçdik. Rəfi tərəfə, Rəfi kəndinin ayaq hissəsində çatanda maşınımız düşdü minəyə. Birinci arxa sol təkər düşdü, maşınımızı turladı. İkinci dəfə, ikinci partlayış, maşının ön təkərinin sol tərəfi düşdü. Sağ tərəf düşsəydi, o bizi yomalayıb çaya ata bilərdi. Orada görüntüdə var, sol tərəf düşdü, maşınımızı turladı yolun sağ tərəfinə, yəni yolun üst tərəfinə. O atam məqamda uşaqlara qışqırdım ki, siz maşının arxasından çıxın. Bildim ki, zasada var qabaqda. Çünki dağı uçurub yolu bağlamışdılar. Hə, bildim ki, oradan onlar bizi gözləyir ki, bunlar maşından çıxdıysan vursunlar. Mən qışqırdım ki, siz maşının arxa hissəsindən çıxın. Bunlar arxa hissədən çıxanda bu 5 nəfər. Biz maşının, şoförə dedim, bizim qapı, mənim qapı açamadı. Qolu əzilmişdi, o aça bilmədi. Məcbur oldum bunun tərəfindən, şoförünün tərəfindən. İkimiz bir yerdə onun tərəfi, şoför tərəfindən çıxdıq. Onlar bizə lənk tərpəndilər, bizim ikimizi belə göz qırpımında vura bilərdilər. Əgər vaxtında ateş açsaydılar. Biz ikimiz də oradan düşdük. Maşının arxa tərəfində surətli keçəndən sonra ateş başladı bizə qarşı. Həmin hansı ki o dağılmış dağın arxasından bizi gözləyirdilər ermənilər. Onlar başladı ateş açmağa. Ateş açanda biz artıq bunları ateşə tutduq. Ateşə tutanda bizə kömək də vardı, böyrümüzə uşaqlar da başladı bizə paddeşka verməyə. Bu məqamda İlqar qışqırdı ki, komandir orada Niva görüldü, Niva görüldü. Hamımız elə belə baxdıq, ata-ata baxırıq. Gördüm, iki dənə ağ Niva orada hərəkət elədi. Bunlar bir şey gördülər ki, biz artıq qorxmadıq, ölmədik, salamatıq. Onlar əmirdəki bir ölmüş yəqin. Ona görə də onlar gec ateşə başladılar. Və biz bunlara ateş açandan sonra bunlar Nivaya doluşdular, Laçın istiqamətində qaçdılar. Qaçanda Nivanın birini möhkəm güclü ateşə tutanda Niva yandı. İndi bilmirəm o yaralandımı, təzdən dəyişdilərmi rolu, yoxsa nəysə, Niva diyandı, bir 5 dəqiqə, 3 dəqiqədən sonra təzdən bir də Niva hərəkətə başladı. Həmin ərəfədə, bax, o BMP yatankist, onu vura bilərdilər, bir balaca orada ləhkli elədilər. Onlar adladı. Onlar keçəndən sonra minamiyot başladı bizi vurmağa. Ona görə oradan qaçırdım. Aydın da. Və mən, siz bu hadisələri elə deyək də, şirin-şirin danışırsınız ki, sanki insanlar elə gəlir ki, elə belə rahat-rahat orada. Əslində oranın həyəcanı, stresi, eyni zamanda o möhkəmlik, təcrübə eyni zamanda. Bunlar amma çox önəmlidir. Həni onların kitablar yazılacaq. Bəli, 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 bəli. Filmlər indən sonra çəkilən filmlərimizin havasına baxın siz. Bax, bugünə qədər çəkilən filmlərimizlə, təbii ki, var, maraqlı filmlər var. Məhmud tərəf kimi. Bəli. O bizim ürəyimizdən tükən çıxartmırdı.
yazılacak. Tamamıyla doğru. Tamamıyla doğru. Diz armağan. Reşat. Burada Reşat. Yok orada geçti. Neydi? Neydi o? Neyi deyirdiniz? Kolumu böyle şahın boynuna koymuşam ki gözdeyirdim. Çünkü dev burada. Burada kolunuzun altına. Aminem yok gelir dalma dal. İndi bakma da bunu da ne yaxşı da anında çəkebilmişsiniz bunların hamısını. Onu diyor yaralı əskərim var değil bu tərəfdən. Onlar sənədli, bunlar hamısı sənədli film diye. Bunların hamısını sonra toplayıb çok güzel bir sənədli film kimi təqdim eləmək olar ki, baxın görün nə şücaət. Rəşad istəyərdim biraz siz də danışasınız. Bu atanızla bağlı. Her defa o danışır, özde biraz duzlu məzəli danışır. Hadiseleri ile danışır ki adama doğrudan da hoş gelir ve aynı zamanda biraz yüngülleştirir de o bu havanı. Əvvəllər sizi salamlayıram Zərmənim, hər birinizi salamlayıram. Əvvəllər mən atamın köhnə döyüşlərinə baxırdım, yəni kadrlar var sosial şəbəkədə, baxırdım. Arzu edirdim ki, mən də bir döyüşdə, hansısa bir döyüşdə iştirak edeyim. Həmçinin də atamın çin-çinə. Və qismət oldu bu döyüşlərdə elə atamla bir yerdə iştirak edədim. Orada bəzi kadrlarda elə həmin o minamiyyat düşəndə, birinci döyüşümdə, yəni mən indiyə kimi döyüşdə iştirak eləməyən adamım var. Orada biraz həyəcan keçirdirdim. Hətta mən bu döyüş ərəfəsində 3 dəfə kəlmə-i şəhadətimi demişəm də özümün. Orada o atamın o əlimi belə qoymağı o bütün həyəcanımı götürdü məndən. Yəni elə hiss elədim ki, üstədə qorxu yoxdur burada. Yəni atanın əlini kürəngdə hiss eləyəndən sonra daha rahat oldun. Elə bir zirəli jiletlə. Bəli, elə bir buranı jiletlə səni orada qucaq. 3 dəfə kəlmə-i şəhadətimi oxudum dedi. Yani dünən burada bizim tamamıyla yani. Doğrudur. Dünən bizim burada değerli bizim kapitanlarımız, deməli polkovniklerimiz var idilər və bir kəlmə sözlə dedi ki, bu geyim bizim kəfənimizdir həm də. Biz bunu giyindiğimiz zaman artık her şey gözümüzün önüne alırız. Tamam, yani ki burada geri dönüş meselesi, necə olacak meselesi yok. Ancak irəli ve her şeyi tam olarak gözümüzün önüne alırız. Bak atanı necə tanıdın orada həm də? Məsələn, deyək ki, ata deyirdin, yaxşı dost deyirdin, hansı söz əlavə olundu onun içərisinə? Komandir. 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 Evdə adətən komandir kimə deyilir, biz bilirik də Azərbaycanda. Komandir, komandir deyə. İndi artıq əsl komandir var da evdə. Yəni, amma hər ata da o ürəyin sahibi deyil ki. Oğlunu götürür. Özü döyüşə gedir. O döyüşün bunun üçün necə nəticələnəcəyini bilmir. Bilmir. Ama oğlunu da özüyle götürür. Bu bilirsiniz neye benziyor? Qurt öz balasını ova çıxardır birinci. Bəli. Elə bu ova çıxardır, savaşa çıxardır. O Qazan xanda da deyir. Onlara qurt balası qurt olar da. Sən nə zaman deyir ov ovlamağa, quş quşlamağa apardın da bizi bilmədik bunu. Bak eyni bir həmin biz genetikamızdan, Türk genetikasından gələn bir cəsarət və bir mərtlik nümunəsi. Həqiqətən də biz sizinlə fəxr edirik hər birimiz. Azərbaycan ordusunun zabiti belədir. Xalq Azərbaycan ordusunun zabitini sevməlidir. O öz balasını götürüb aparır. O istirahətə gedmir. Turist səfərinə çıxıb ölümə aparır özünün yanında. Sabah o evdəki komandir nə cavab verəcək? Məsələ bundan gedir. Bu ən əziz ata üçün nədir? Bala ana üçündür. Yəni bizim zabitlər və belə zabitlər. Tamamilə doğrudur. Və bayaq Nailə xanım mənə soruşdu ki, Zaur, sən necə tanıdın da evi? Yəni o nənəgilin evin axsan az yaşın vardı. Mən yenə evin görüntüsünü gördüm, tanıdım. Amma bir şəxs var ki, Kafil Metlaqdan tanıyıb ki, ora kimin evidir, kimlərin evidir. Gedib ora, çəkib onu. Gəlin bərabər o görüntülərə baxaq zəhmət olmasa. Hansı ki, öz doğmalarının, qonşusunun evinə qədər. Doğmalarının, yox, yeni bir görüntü atmışdıq biz bu günlərin. Bəli, yenisi. Onu zəhmət olmasa. Bəli. Məhləmizə baxın. Məhləm baş tərəfidir. Tösüqin evləri, narları qalır. Bu da Musa gələ gelir, deyə yol. Oradır. Bax, böyle evlərində qalır, heç nə yoxdur. Şimdi fikir verin, girəcəm məhliyə. Görün bizim evdən nə işarələri qalır. Bax. Fürza gələdi. Evin arağacından tanır ya adam. Füzəgildən keçirdin. İlham gəlin evi. Görsən İlham, mavi qapınızdan tanıyarsan. Nə qədər yaşlı kimi, mavi kimi deyək. Bax sizin qapının üstü.
Görsen de o da yerde. Ondan sonra. Görsen gaga İlham. Bak sizin evde bura. Buradan kesirdin. Şey. Nedi? Tahir gelin. Tahir idi de onun adı Tahir gelin evi. Bak bura Tahir gelin evi. Gördün? Bura. Narlık olan yer Nusret Emi gelin evi. Rahmetli. Nusret Emi gelin evi. Bak buralar. Narlarına bak. Görsen. Nusret Emi gelin narından. Buna bak. Gözünle güne sağlık. Bak. Nusret Emi gelinden keçtik. Nusret Emgir kurtardı. Başlayır şey gibi. Elmira hala gündeydi. Görsünüz mü? Bak buradan Elmira hala gündeydiler. Bak paletlerin, hamamlarının kafeyle. Şimdi özleri baksa bilerler inşallah. Bak. Paletlerin, hamamlarının kafeyle. Burada paletleri, hamamları var idi. Burada evleri var idi. Buralarda ev idi. Görsünüz. Burada bizim eviydi. Bak. Bizim ev. Görsünüz. Bunu neyinle tanıyorum? Neyinle tanıttırım size ki bizim evdi bura? Ben buranın bir zulümden gelip tapmışam. Ama uşaklık keçtiğim o iyi, o kok gitti. Beni çatırdı bura. Çıkarttı bura. Bak. Üzüm. Heykimizde üzüm çardağının durpaları. Görsen. Bak bu penceremizin ağzı. Fikrinize getirin, evimize girirdik buradan. Bu üzüm ağacının durpasının biri. Bak. Biri kapının ağzında da onu da göstereceğim. Bak. Görsen. Bu. Biri bu üzüm durpasının kimisi. Doğrudur bak dikkatle fikir verin. Bizim pencere, zalın penceresiyle Atagil'in otağının penceresi hara bakırdı. Bak, bura bir boşluk yer. Görsüz dikili. Burada biriydi, orada bir. Bakırdı. O da bizim, o doğuşanca saklayırdık ha. Orada o ara otakta olan reşotkamız. Oh, bakın. Şimdi görürsünüz torpak kiminkidir. Boş kaldı da. 30 il ərzində onlar orada bir məskən salmadılar, yaşamadılar. O torpaqlar onların nəyinə lazımdır? Bax, Cəbrayıldır, Füzulidir, Ağdamdır, yerlə yeksan eləyiblər, heç kim də yaşamır. Nə edirlər o torpaqları işğal edir? Şərəfsizdirlər də, ermənidirlər də. Ermənidirlər də. Bax, gördünüzmü? İnsan deyir ki, orada da bir turba var idi deyir. İndi dəqiq deyəcəm. Biz evimizin turbasından, daşından, kiçik bir kafelindən, o divar kağızından, neysə qalıb ondan hiss eləyirik ki, bura bizim evimizdir. Gördünüz nə dedi? Deyir ki, bəlkə də hansısa bir yazar həmin məqamda o sözü tapa bilməz. Deyir, mən evimi qoxlaya-qoxlaya gəlib tapmışam. Qoxusundan tapmışam. Onda qoxu var. İndi gördünüzmü? Qoy bütün dünya görsün ki, əsl torpaq sahibləri kimdir? Evini kafelindən tanıyan, o turbasından, o iyindən tanıyanlardır. Yerlə yeksan olub, evləri göstərir. Bura filankəsin eviydi, bura bəşmənkəsin eviydi. Bax, indi əsl sahibləri kimdir, bəllidir. Zaur, əzim. Biz artıq 200 ildir. Sayaq torpaqlarımızı itirə-itirə gedmişik. 200 il. Və bu illərdə daima bizlə taban qırma gələn bax bulardılar. Baxın, deyirsiniz ki, o torpaqlar nələrinə lazım idi, düzdür mü? Ermənistan Respublikası yox idi ki, o bizim torpaqların üstündə quruldu. Zəngəzur onların deyildi ki, sonra onlara getdi. Qazaq tərəfdən nə qədər addım gəlib girdilər bizim torpaqlarımıza? Girdilər. Şuşanı aldılar. Niyə onlar orada abadlıq işlərini aparmırdılar? Amma güclü hərbi istehkamlar qurmuşdular. Ona görə ki, zaman keçəcək, Azərbaycanlılar bezəcək, yorulacaq,
unutacak təzə gələn nəsil? Olmadı. Olmadı. Azərbaycanlı təzə gedir. Təzə gələn nəsil bunların anasını ağlar. Tamamilə doğru və Azərbaycanlı bilmədi ki, Azərbaycanlı gəlib kafelindən evini qazandı. Heç orada doğulmayan uşaqlar. Deyə, Laçın görüb bu oğlan. Cavan uşaqdır, amma o torpaq uğrunda gedir. Söhbət bundan gedir. Və Frans Pres agentliyi ermənilərin Kəlbəcəri tərk etməsi ilə bağlı video hazırlayıb. Hal-hazırda görürük ekranlarımızda necə tərk edirlər. Hələ çıxıb qutarmayıblar, şərəfsizlər. Agentliyin Twitter hesabında paylaşdığı videoda Kəlbəcər rayonunun Azərbaycana təhvil verilməzdən əvvəl erməni hərbi konvoyunun oradan keçdiyi görünür. Qeyd olunur ki, Ermənistan Rusiyanın vasitəçiliyi ilə həyata keçirilən sülh müqaviləsi çərçivəsində noyabrın 25-də Kəlbəcər rayonunu təhvil verməyə hazırlaşır. Rayon noyabrın 15-də qaytarılmalı idi, lakin Azərbaycan rəsmiləri Ermənistanın daha 10 gün vaxt istədiyini bildirmişdi və bu fürsəti bu vaxtı onlara vermişdilər. Baxın, indi görürük ki, necə tərk eləyib gedirlər. Rahat, rahat. Baskı olmadan, ölmədən, məhv edilmədən. Bəli, biz necə çıxmışdıq? Görün, nə günə qoyub gedirlər. Amma gedirlər. Sabaha qədər deyirik. Sabah inşallah Kəlbəcərimizin təhvil verildiyi günü burada qeyd eləyəcəyik. Allahın köməkliyi ilə. Sabaha qədər.